Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyin. Rusiya və Fransa prezidentlərinin Qarabağla bağlı açıqlamaları hələ də müzakirə mövzusudur. Təkcə Azərbaycanda və Ermənistanda deyil, region ölkələrində və bütün dünyanın siyasi mərkəzlərində bu bəyanatlar incələnir və ATƏT-in Minsk qrupunun 3 həmsədrindən ikisinin sanki qəfil belə bir bəyanatla çıxış etməsinin gerçək, pərdəarxası motivlərinin çözülməsinə cəhdlər olunur. Əvvəlcə bəyanatların məzmununa nəzər salaq. Rusiya Federasiyasının prezidenti Vladimir Putin dünən Rusiya telekanalına verdiyi müsahibədə deyib, beynəlxalq hüquqa əsasən, Dağlıq Qarabağ və ətraf rayonlar Azərbaycan Respublikasının ayrılmaz tərkib hissəsidir. Eyni gündə Fransa Respublikasının prezidenti Emmanuel Macron da eyni fikri təkrar edib. Fransanın Qarabağa müdaxilə etməməsinin səbəbini soruşan erməninin sualına prezident Macron belə cavab verib. Beynəlxalq hüquqa görə Dağlıq Qarabağ və ona bitki 7 rayon BMT tərəfindən tanınan Azərbaycan ərazisidir. Suveren bir dövlətin tələbi olmadan müdaxilə edilə bilməz. Vladimir Putin Dağlıq Qarabağın statusu ilə bağlı suala Gürcüstanın Abxaziya və Osetiya bölgələrini Rusiyanın müstəqil beynəlxalq hüquqi subyekt kimi tanıması, Krım'ı ilhaq etməsi nümunələri kontekstində cavab verib. Müsahibədə dəfələrlə Dağlıq Qarabağın müstəqilliyini hətta Ermənistan özü də tanımayıb deyə xüsusi vurğulayıb. Bu da müəyyən şübhələrə yol açıb. Sanki ortada bir əsaslı müstəqillik bəyanı var, ancaq onu tanıyan yoxdur. Belə də ehtimallar yaranır ki, Rusiya gələcəkdə Dağlıq Qarabağı ya Krım kimi ilhaq edəcəyinə ya da ən yaxşı halda Abxaziya və Cənubi Osetiya kimi müstəqil subyekt kimi tanıya biləcəyinə işarə vurmuş olmurmu? Və şübhələrimiz əsaslıdırsa, Rusiya prezidentinin sözündən belə çıxır ki, hər iki halda ona Dağlıq Qarabağı əvvəlcə Ermənistanın tanıması lazımdır. Yəni Ermənistan bu addımı atsa, geri dönüşü olmayan bir yola daxil olur. Türkiyəyə qarşı qondarma soyqırımını tanıtma kampaniyası ilə ABŞ, Fransa, İtaliya, Rusiya, Belçika, Niderland və s. kimi dövlətlərin əlinə Ankaraya təzyiq rıçağı vermiş olduğu kimi, eyni şeyi Dağlı Qarabağa müstəqilliyinin tanıdılması ilə də əldə etmiş olacaqlar. Bu dəfə həm Azərbaycana, həm Türkiyəyə qarşı. Belə bir siyasi gediş Ermənistanın regionunda bir alət kimi qalmasına dəstək, Azərbaycanın güclənməsinə, Türkiyənin isə Qafqazda möhkəmlənməsinə maneə kimi düşünülə bilər. Rusiya və Fransa eləcə də bu qəbildən başqa dövlətlər Ermənistanı yem olaraq istifadə edərək Türkiyəni Qafqazda tələyə salmaq niyyəti güdmüş ola bilərlər. Onların əsas planı belə ola bilər. Dağlıq Qarabağın müstəqilliyini əvvəl Ermənistan özü tanısın, sonra bir sıra başqa ölkələrə tutaq ki, Argentina, Uruguay, Niderland, Kipr Respublikası, Yunanistanın özü hətta Belçika kimi ölkələrə tanıtdırsın. Bu müddətdə Azərbaycanın və Türkiyənin əks gedişləri zondaj edilsin. Hətta mümkündür ki, Ərəb dövlətlərindən Mərkəzi Asiya ölkələri arasından da tanıma kampaniyasına kimlərsə qoşsunlar. Bu zaman Azərbaycanın və onun ən yaxın, təbii müttəfiqi olan Türkiyənin mümkün qədər çox dövlətlə arasını vurmağı, onları təkləməyi düşünə bilərlər. Azərbaycan prezidenti dəfələrlə bəyan edib ki, Dağlıq Qarabağdakı oyuncaq rejimi müstəqil tərəf kimi tanıyan dövlətlərlə böyüklüyündən və kiçikliyindən asılı olmayaraq əlaqələr kəsiləcək. Eyni mövqeyini Türkiyədə bəyan edib. Prezident Ərdoğan, Dağlıq Qarabağ bizim qırmızı xəttimizdir deyib. Belə olduğu halda Macronun da, Putinin də Ermənistana və bütün dünya ermənilərinə verdiyi trivial mesaj budur. Əvvəl Ermənistan tanısın, dünyada tanıtmağa başlasın. Rusiya, Fransa və s. kimi böyük dövlətlər də fakt qarşısında qalaraq öz mövqelərini dəqiqləşdirərlər. Avropa İttifaqı Azərbaycanın ən böyük ticarət tərəfdaşıdır. Avropa enerji bazarında Azərbaycan da mühüm oyunçulardan biridir. Türkiyədə Azərbaycan enerji resurslarının Avropaya çatdırılmasında ən önəmli tranzit ölkədir. Azərbaycanın və Türkiyənin Avropa enerji bazarında zəifləməsi, mövqe itirməsi birinci növbədə Rusiyanın xeyrinədir. Bu iki qardaş ölkənin iqtisadi və geosiyasi problemləri isə Fransaya imkan verir ki, bölgəyə təsirini artıra və Ermənistanı xilas edə bilsin. Baxın, Macron o məlum açıqlamanı Fransanın Dağlıq Qarabağa müdaxilə etməməsi ilə bağlı sualına cavab da verib. Yəni, Ermənistan və bir sıra ölkələr tanıma qərarı versələr, Fransa da hansısa bir mərhələdə bu kampaniyaya qoşular və Fransa artıq suveren dövlət kimi tanıdığı Dağlıq Qarabağın rəhbərliyinin dəvəti ilə müdaxilə edə bilər. Macronun mesajını belə çözmək olar. Ancaq bu plan varsa, plan reallaşdırılana qədər həm Rusiya, həm Fransa bölgədəki prosesi Azərbaycan tərəfin razılığı ilə qoşulmağa çalışacaq. O üzdən də Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini daim vurğulayacaqlar. Minsk prosesi çərçivəsində onlar daim Dağlıq Qarabağdakı separatçı seçkiləri tanımamaq, Azərbaycanın ərazi bütövlüyünü dəstəkləmək adı altında əslində Qarabağı Azərbaycanın tərkibindən çıxararaq müstəqilləşdirmə prosesini aparıblar. Elə Minsk qrupunun təklif və ya tərtib etdiyi həll variantlarına baxsaq, bunu aydın görə bilərik. Onları göz önünə gətirəndə belə bir mənzərə alınır. Böyük oyunçular Şuşada daxil olmaqla Dağlıq Qarabağı və ona bitişi Laçın və Kəlbəcəri dünən Ermənistanın, yaxud Ermənistan vasitəsilə özlərinin yaratdıqları hərbi reallıqları nəzərə alaraq Azərbaycanın tərkibindən çıxarmağa çalışmışdılar. Azərbaycan Türkiyənin siyasi mənəvi dəstəyi ilə bu planı pozdu.
Bu gün yenə Rusiya və Fransa eyni niyyətdədir. Sadəcə bu dəfə oxşar planı reallaşdırmaq üçün Azərbaycanın yaratmış olduğu hərbi siyasi reallıqları nəzərə alaraq məsələyə başqa tərəfdən daxil olmağı seçiblər. Bu yüzden diplomatiyamız həmişəkindən daha ayıq olmaq zorundadır. Çünki bu dəfə böyük güclər bölgəyə Troya atları olaraq gəlməyə çalışacaqlar. Son 28 ildəki danışıqlar əlbəttə bizim xeyrimizə olmayan yöndə gedib. Prezident İlham Əliyev də bunu açıqca deyib. Bu illər ərzində diplomatiyamızın uğurları və uğursuzluqları haqqda dəfələrlə və açıq danışıb. Əlbəttə, danışıqlarda daim bizdən güzəşt istənilməsi və bəzi hallarda buna razılıq ifadə olunması da uğursuzluqlardandır. Ancaq ispata ehtiyacı olmayan bir böyük uğur var. Qarabağla bağlı Azərbaycanın əleyhinə olan heç bir yekun sənədə imza atılmayıb. Əgər hər hansı belə bir sənədə Qarabağı Azərbaycanın tərkibindən çıxarmağa yönəlik hansı akta imza atılmış olsaydı, bugün biz işğal olmuş əraziləri hərbi yolla geri qaytara bilməzdik. Əli qolumuz bağlı olardı. Bu tələyə düşməmişik. Bununla belə böyük güclər bizə yeni tələlər qurmaqda davam edir və edəcək. Hər halda Rusiyanın və Fransanın hətta xeyrimizə olan son bəyanatlarına da ehtiyatla yanaşmaq lazımdır. Çünki hər geosiyasi xeyirdə mütləq bir şər var. Siyasət ən azı düşüncü kateqoriyası kimi göründüyündən daha dərindir. Dənizin dərinliklərə daha çox baş vurduğun zaman səndən yuxarıdakı su kütləsinin təzyiqi daha da artır. Hələ o ənginliklərdə pusquda gözləyən maneələri demirəm. Ermənistanda Paşinyanın yaxın ətrafı müharibə ilə bağlı hər şeyi etiraf edib. Oxu24.com erməni mediasına istinadən xəbər verir ki, Ermənistanın diplomatik çevrələrindəki yüksək rütbəli mənbə Ədali nəşrinə hər şeyi etiraf edib. Mənbə bunları deyib. Ermənistan 2015-ci ildə danışıqları uzatmaq, xətti seçir və nəticədə aprel müharibəsi başlayır. Bu 44 günlük böyük müharibənin məşqi idi Paşinyan hakimiyyətini möhkəmləndirən kimi Xarici İşlər Nazirliyinə tapşırıq verir. Danışıqlar prosesini məzmununu dəyişdirin. O hesab edirdi ki, əvvəlki rəhbərlikdən fərqli olaraq onun daxili gücü dayanıqlıdır və belə mövqe sərgiləməsi risk daşımır. Beləliklə, Ermənistan Qarabağın statusu, yəni müstəqilliyini Bakının qarşısında şərt kimi irəli sürülür Rəvana siqnallar ötürülür. Danışıqların məzmununu dəyişmək müharibə riskini artırır. Paşinyan isə hesab edirmiş ki, İlham Əliyev blef edir. Həmsədirlər müharibəyə imkan verməz, ardınca Nikol Xankəndi də Qarabağ Ermənistandır və nöqtə deyil müharibəyə aparan prosesdə sonuncu Akkord Lavrovun münaqişənin mərhələli həll variantı sözlərinin Ermənistan Xarici İşlər Nazirliyi tərəfindən təksib edilməsi idi. Nikol dünyaya göstərirdi ki, Rusiyanın sözü onun üçün heç nədir. Və nəticəsi ağır oldu. Əliyevin Nikolun Qarabağ Ermənistandır iddiasına həmin vaxt yox, 2 ay sonra məhz Rusiyada Qarabağ Azərbaycandır və nida cavabını verməsinin səbəbi bir daha anlaşılır. Ermənistanın baş naziri Nikol Paşinyan ölkənin hərbi sənaye kompleksinin Garneler və Arsenal müəssisələrində olub. Oxu24.com xəbər verir ki, məlumatı Ermənistan hökuməti başçısının mətbuat xidməti yayıb. Hərbi sənaye kompleksinin müəssisələrini ziyarət edərkən Paşinyana artilleriya topları, mərmi və döyüş başlıqları da daxil olmaqla müəssisələr tərəfindən istehsal olunan məhsulların nümunələri nümayiş etdirilib. Bundan əlavə, baş nazirə gecə görmə cihazı olan və məsafədən idarə olunan iri çaplı oldu silahları göstərilib. Paşinyan müdafiə müəssisələrinə istehsal güclərini artırmaq üçün tempi sürətləndirməyi tapşırıb. Paşinyan heç kimdir. İndi onun dərdi Azərə hakimiyyətdə qalmaqdır. Buna görə də bütün müxalifəti tutdurur. Qərb də susur. Buna susur, ağzına su alır. Milli Az Azərtaca istinadən bildirir ki, bunu Prezident İlham Əliyev Ağdam Məscidinin qarşısında çıxışı zamanı deyib. Dövlət başçısı bildirib. Paşinyan kimdir? Mən indi onun haqqında danışmaq istəmirəm. Nə lazımsa demişəm. Koçaryan, Sarkisyan, siz diz çöktünüz bizim qabağımızda, siz buranı işğal edilmiş bütün torpaqları bax, bu günə saldınız. Siz bu məscidi dağıtdınız. İkinci Qarabağ müharibəsi dövründə qaçıb gizləndilər. Döyüş bölgəsinə burunlarını da belə soxa bilmədilər. Bəs haradadır sizin qəhrəmanlığınız? Dedim ki, çıxarın dəmir dümürləri, onun qiyməti yoxdur. Qəhrəman ordenləri taxmısınız döşünüzə. Yalançı qəhrəmandırlar bunlar. Bax, mən burada durmuşam. Dağıtdığınız məscidin önündə, dağıtdığınız Ağdam şəhərində öz ordumla buraya gəlmişəm. Qalib kimi gəlmişəm. Siz isə öz miskin həyatınızın sonuna qədər məğlub edilmiş, qorxaq damğası ilə yaşayacaqsınız. Nə gizlənirsiniz orada çıxan kimi? Koçaryan, Sarkisyan, mən sizə deyirəm. Paşinyan heç kimdir. İndi onun dərdi Azərə hakimiyyətdə qalmaqdır. Buna görə də bütün müxalifəti tutdurur. Qərb də susur. Buna susur, ağzına su alır. Görmür ki, nələr baş verir orada. Hərbi cinayətkarlar, Xocalı qatilləri sizi məhv etmişik. Azərbaycan əskəri, Azərbaycan zabiti sizi məhv edib. Əcəb deyiləyib. Tibbi ərazi bölmələrini idarə etmə birliyinin xəstəliklərin kontrolu və profilaktikası departamentinin müdiri Yaqut Qarayev əhaliyə müraciət edib.
O bu barədə Ümumdünya Antimikrob Preparatlardan Düzgün İstifadəyə Dair Maarifləndirmə Həftəsinə həsr olunmuş virtual mətbuat konfransında bildirib ki, geniş spektrli antibiotiklərin alınmasına qadağa qoyulmalıdır ki, insanlar onu kimdənsə eşidib almasın. Avropada evdə olan yüngül simptomlu xəstələrə heç bir dərman verilmir. Vitaminlər, mikroelementlər və qızdırma olarsa, o zaman dərmanlar verilir. Bu bizdə də belədir. Yüngül simptomlu xəstələrə heç bir dərman verilmir. Yaqut Qarayeva vurğulayıb ki, ölkəmizdə xəstələrə antiviral, antibiotik və hormonal preparatlar verilir ki, bu da yanlış müalicəyə, xəstələrin ağırlaşmasına və ağır halda xəstəxanaya gəlməsinə səbəb olur.